وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلُ اِنَّ الْبَاطِلَ كَانَ زَهُوقًا. Kompüter oyunları, futbol ve kinolara bakıp vaktin israf eden kardeş ve bacılarımızın ümmetinden ne hissettiniz? Bir de bir sualı. Kompüter oyunları, futbol ve kinolara bakıp vaktin israf eden kardeş ve bacılarımıza ne nesiyet ediyordunuz? Onlara nesiyet ediyordum ki, naşükür olmayın. Kimler vaktini semeresiz şeylerde geçirirlerse, ister futbol, ister basketbol, istersen kompüter oyunları, istersen internette onun dünyası ve ahireti için faydalı olmayan şeylerle vakt geçirsinler. Ben onlara tövsiye ederdim ki naşükür olmayın. Çünkü ne kadar insanlar var ki vaktinin olmağını isteyir. Seleflerden birinin yanına gelir bir nefer, der ki seninle söhbet eləmək istəyirəm. Yani belə danışmaq istəyirəm, belə özümle ilgili, dinle, ahiretle ilgili olmayan elə belə söhbet eləmək istəyirəm. Niye qara paltar giyinirsən, niye yaşıl paltar giyinirsən, nə bilim. Şeyh deyir ki ona, deyir, günəşi saxla, oturaq nə qədər istən söhbət eləyir. Günəşi saxla, batmasın günəş, vaxt gedir. Onu saxla, nə qədər istəyirsən söhbət eləyir. Ömür, əziz qardaşlarım, insanın dünyada qaytarmayacağı bir şeydir. Paltarın köhnəldi, təzə paltar alabilirsən. Yemeği yedin, təzə bir yemek alabilirsen, başka bir yemek. Xəstələndin, inşallah sağalırsan. Hatta insan bir sevdiğini itirsə, onu əvəz edən başka bir şey tapır. Ama vaxt qayıtmayan bir şeydir. Allah-u Teala deyir ki, hamınızın əcəliniz məhduddur. Sizden birinizə ölümünə bir saat gec gələr, nə də bir saat tez gəlir. Ayşe radiyallahu anh deyir ki, müminlerin en çok ahiret günü həsrət çektikleri şey faydasız yere keçirdikleri vaxtı olacak. Dünya əməl tarlasıdır. Neyi bu dünyada əkəcəksən, ahiret günü onu biçəcəksən. Ve insanların cennette olan məqamı əməllərini keçirdikleri səmərəli vaxtlarına göre olacak. Etdikleri əmələ nisbətən olacak. Ona göre ahireti ümid edən, cenneti rica eden mümine yaraşmaz ki vaktini ona semere vermeyen, fayda vermeyen bir şeyle geçirsin. Bu dayaz fikirin kamilleşmemeyinden ve naşükürlükten ve imanın azlığından, belki de diyeyim tecrübesizlikten meydana gelir. Ve Resulullah sallallahu aleyhi ve sellem diyor ki, ben sizi boş görmek istemiyorum. Ne dünya işinde, ne de ahiret işinde. Mümin bir şeyle meşgul olmalıdır. Hiçbir şeyle meşgul olmasan, en azından git yat istirahat edin. Çünkü müminin istirahati de Allah katında ibadettir. Ama kardeşler, bilin, günah günahı getirir, sevap sevabı getirir. Tövhid tövhidi getirir, şirk şirki getirir, küfür küfür getirir. Elbette de vaxtı zayi ettinse bir şeyde, ikincisinde de zayi edeceksin. Üçüncüsündə də zayi edəcəksən. Və insan həyatında vaxtını zayi etməsi bir çox müsibətlərə düçar olmağa səbəb olur. Birincisi, rızqısından məhrum olur. Sağlamlığını itirir. Üzərinə kim haqqı olan insanlara qarşı haqsızlıq baş verir. Ömründə bərəkətsizlik. Və ən çoxu da təhlükəli olan günahlara yol verir. Boş vaxt keçirmək, vaxtı istismar etməmək insanı ləbuddur günahlara salsın. Ləbuddur, günahlara salsın. Ona göre tövsiyə edirəm ki, vaxtınızın qiymətini bilin, vaxtınızın dəyərini bilin və sizdən keçən hər bir saniyə, hər bir dəqiqə, atdığınız hər bir addım sizi qəbrə tərəf aparır və sizi qəbrə yaxınlaşdırır. Və sizə orada fayda verən şeylərə, şeyləri edin, onun üçün çalışın. Allahu aləm.